Qazaxıstanın cənub paytaxtı Almatıda Türk xalqlarının etno festivalı keçirilir. Dünyanın 12 ölkəsindən, o cümlədən Qazaxıstan, Özbəkistan, Azərbaycan, Macaristan, Qırğızıstan, Dağıstan, Çuvaşıstan, Qarakalpaq, Başqırdıstan və digər respublikalardan təmsilçilər festivalda iştirak edir. Onlar öz ölkələrinin mədəniyyəti, köçərlərin döyüş oyunları, at yarışları, milli idman və xalq oyunlarını nümayiş etdirirlər. Mənsub olduqları xalqın dirçəlişini, inkişafını göstərirlər. Təbii ki, Türk xalqları milli mənsubiyyətini və birliyini nümayiş etdirməklə bir-birinin eyni soya, kökə malik olduqlarını təqdim edirlər. Tədbir Almatı-Şanxay Əməkdaşlıq Təşkilatının Mədəniyyət və Turizm Paytaxtı layihəsi çərçivəsində Almatı Şəhər Gününə həsr olunub. Festivalın əsas məqsədi böyük çöl köçərlərinin qədim mədəniyyətini və adət ənənələrini nümayiş etdirməkdir. Burada 50 yurtadan ibarət rəngarəng etnik kənd salınıb, ənənəvi Qazaq yerlənçəkləri quraşdırılıb, daş dəyirman fəaliyyət göstərir. Əl sənəti sahəsində keçəçilik, xalçaçılıq, zərgərlik, duluşçuluq, dəmirçilik sənətləri nümayiş etdirilir. Həmçinin Qazaxıstanın onlarla bölgəsindən də yüzlərlə ox atan atıcılıq üzrə məharətlərini göstəriblər. Dəvət etdilər və biz burada Azərbaycanı təmsil edirik. Burada bildiyiniz kimi Göygöl Dövlət Ansamblinin muğam triosu iştirak edir, təmsil edir və o cümlədən də Azərbaycanda yaradılmış Dünya Alpaqut Federasiyası burada rəhbərləridir və biz burada Azərbaycanın həm mədəniyyətini, həm idmanını, həm siyasətini təbliğ etməyə çalışırıq ki, qardaş xalqımızın və digər xalqların daha çox məlumat olsun Azərbaycan mədəniyyətindən, Azərbaycanın tarixindən, Azərbaycanın idman növlərindən. Və biz çox şadıq ki, burada belə bir gözəl hava var və Qazaxıstan xalqından burada ilk dəfə də oluruq və çox böyük qonaqpərvərlik şahid olduq və çox şadıq ki, burada həmi Azərbaycanın tarixini, mədəniyyətini bilirlər, sevirlər Azərbaycanı və o cümlədən də Qarabağ problemindən çox agahdılar, Xocalıda olan qətliamdan məlumatlıdırlar və Azərbaycanla hər zaman həmrəy olduqlarını, 44 günlük müharibə zamanı Azərbaycanın yanında olduqlarını söylədilər və biz çox böyük qürur hissi keçirdik ki, burada biz qardaş Qazaq xalqının yanındayıq və çox sevdik buraları, insanlarını da, dövlətini də, məmləkətini də, torpağını da. Yaşasın Qazaxıstan, alqın Qazaxıstan. Atıcılıq meydançasında iştirakçılar milli oyunlar nümayiş etdirirlər. Hətta Türk xalqlarının milli musiqilərinə də geniş yer verilib. Azərbaycanı Gəncə Dövlət Göygöl Ansamblının muğam üçlüyü təmsil edir.